Salam hörmətli izləyicilər, Neytral Zonada xoş gəldik. Bu dəfəki mövzumuz ümumiyyətlə 44 günlük müharibə və müharibənin necə qazanılması ilə bağlı olacaq. Açığı bu video məcburiyyətdən çəkilir. Nə mənada məcburiyyətdən? Çünki baxırıq cəmiyyətimizə, demək olar ki, cəmiyyətdə bu müharibəni Azərbaycanın necə qazanması ilə bağlı, ümumiyyətlə Azərbaycanın necə müharibə aparması ilə bağlı, demək olar ki, bir çox şeyə rast gəlmirik. Yəni, bir çoxları yəni, ümumi sözlərdən istifadə olunur. Ancaq elə Azərbaycan müasir müharibə apardı. Bəziləri elə bilir ki, Azərbaycan elə ancaq dronlarla hərəkət elədi. Bəziləri elə düşünür ki, Azərbaycan elə ancaq yəni, sırf yeni silahların vasitəsilə qarşı tərəfi ən azından geriyə 30 dura bildi. Yəni, bəziləri hətta o qədər Yəni, boşboğazlıq eləyə bilər ki, deyir, ermənilər qaçırdı, biz qovalayırdıq filan. Yəni, bu tip şeylərin açığı çox şahid oluram və ona görə də əslində biz bu müharibəni necə aparmışıq və müharibə ümumiyyətlə necə aparılıb, bununla bağlı ümumiyyətlə ən azından qısa şəkildə fikirlərimi çatdırmağa çalışacağım. Təbii ki, geniş şəkildə siz bunu kitabdan oxuyacaqsınız, inşallah yaxın zamanda kitab çıxacaq. Təsəvvür edin, yəni biz Azərbaycanın müasir müharibə apardığını deyirik və bütün dünyaya, bütün dünyasında bu müharibənin müasir bu müharibə olduğunu qəbul edir və biz də bu fikirləri səsləndiririk. Amma biz niyə müasir müharibə, necə bir müasir müharibədən demək olar ki, söhbət açılmır və yaxud da ki, söhbət açan tapılmır. Biz ümumiyyətlə həmişə cəmiyyətimizdə çox səsləndir. Müharibə ilə bağlı kitablar yazılmayıb, müharibə ilə bağlı film çəkilməyib. Mən hətta deyərdim ki, yəni ümumi hesabladım, təxminən ona yaxın Azərbaycanda hərbi ekspert ən azından mütəmadi olaraq yəni, mətbuata çıxır. Bu sayda hərbi ekspertlər olsa da və çoxlu sayda müharibə görmüş, müharibədə iştirak eləmiş general olsa da, hətta deyərdim ki, nəinki kitab, film, ümumiyyətlə müharibə təhlil olunmuyub. Birinci bura toxunmaq lazımdır. Konkret müharibən təhlil olmuyub. Və gələk biz müharibəyə. Ümumiyyətlə, müasir müharibə dedikdə, müasir yanaşma deməkdir. Yəni, müasir müharibələr, müasir silahlarla aparılmır. Yəni, biz Amerika, məsələn, Amerika kimi ölkə Azərbaycanın müasir müharibə apardığını qəbul elədi. Hətta bunu bir çox ölkələr, yəni nəinki Amerika, bir çox Avropa ölkələri hətta Azərbaycanın apardığı müharibədən sonra öz silahlı qüvvələrinə əl gəzdirəcəyini açıq şəkildə bildirdi. Yəni, sual yaranır, niyə? Yəni, sırf bayraqlara görəmi, sırf harapa görəmi? Yəni, düşünmürəm, yəni, düşünmürəm, yox, yəni biz onları əslində bayraqlarla, haropla təcrübləndirə bilmərik. Məsələn, F-35-i, F-22-si, F-16-sı və yaxud da ki, digər müasir raketlər olan Amerikanı biz bayraqlarla mı təcrübləndirə bilərik? Bir anlıq özümüzə sual verək. Biz müharibəni əslində çox fərqli aparmağımızla, müharibəyə yeniliklər gətirməyimizlə əslində biz bütün dünyanı təcrübələndirmişik. Məsəl üçün, Dərman Səpən ümumiyyətlə kimi fəaliyyət göstərən bir kukuriznikləri vardı, An-2 təyyarələri. Və bu təyyarələr ümumiyyətlə heç kimin ağlına gəlməzdi ki, yəni bu təyyarələrdən Azərbaycan qarşı tərəfin hava hücumundan müdafiə sistemlərini yerini müəyyən etmək üçün və daha sonra onun içərisində yüklənmiş olan tratilləri müəyyən istiqamətə yükləyib və müəyyən istiqaməti istiqamətləndirərək həmən ərazini sıradan çıxartmaq üçün istifadə edir. Birinci təcrübələndirdiyimiz məsələ məhz burasıdır. Yəni, bəzən insanlar elə düşünür ki, elə ancaq ön plana daha çox bayraqdarlar gəlib və digər haroplar falanlar gəlib deyə. Yəni, insanlar elə düşünür ki, digər vasitələr qalıb kənarda. Birinci məhz kukuriznikləri də hesab edirəm ki, bu Azərbaycan pilotlarının ümumiyyətlə peşəkarlığı, gör buna nə qədər hazırlıqlı olublar ki, bunu həyata keçirə biliblər. Əsas önəmli məsələlərdən biri buna toxunmaq lazımdır. Və o kukuriznikləri vasitəsilə Azərbaycan çox böyük işləri gördü. Və ikinci əsas məsələ isə, məsələn, bütün dünya ölkələri, yəni dünyanın bir çox ölkələri, Amerikası, NATO-nun demək olar ki, bütün NATO üzvü olan demək olar ki, bütün ölkələr, yəni
dronlar vasitəsilə, PUA'lar vasitəsilə əməliyyatlar keçirmişdilər. Amma bunu ümumiyyətlə müharibəyə tətbiq eləmək, bunu müharibədə qarşılıqlı əlaqə kimi bunu tətbiq eləyərək və bütün müharibəni bunun vasitəsilə aparmaq bu ilk idi. Yəni təsəvvür eləyin, xüsusi təyinatlı qüvvələr hərəkət eləyir, başlarının üzərində 2 dənə dron var, onlar konkret olaraq mövqi verir və mövqələr vurulur, mövqədən sıradan çıxarılır. Və yaxud da ki, təsəvvür eləyin, başqa-başqa bir-birinə hətta deyərdim yad olan ölkələr, Türkiyə və İsrail, yəni bilirik münasibətlərinə yerdədir. Yəni təsəvvür eləyin, biri koordinat verir, digəri həmən ərazini vurur. Və yaxud da ki, bayraqlar koordinat verir, harop həmən əraziyə düşür. Biz müasir müharibə deyəndə bunları nəzərdə tutulur. Yəni dronların ümumiyyətlə digər vasitələrin konkret olaraq bütün komandir heyətinin qarşısında bir kamera var idi. Təsəvvür edin, hər kəs müharibəni izləyərək aparırdı. Biz bunu ancaq başqa ölkələrin, hətta böyük dövlətlərin xüsusi xidmət orqanlarının və yaxud da ki, hansısa bir xüsusi əməliyyat keçirərkən biz bunların şahid olmuşuq və yaxud da ki, biz bunu Hollywood kinolarında görmüşük. Bunu isə Azərbaycan öz müharibəsində tətbiq elədi. Yəni, müasir müharibə, müharibəyə yeniliklər gətirmək və müharibəni müasir eləyən əslində qalsa budur. Və indi biz Rusiya-Ukrayna müharibəsinə biz baxanda bunun tam açıq şəkildə şahidini ola bilirik. Çünki konkret olaraq istər Ukraynalılar olsun, istər Ruslar olsun, dronlar vasitəsilə ya sıradan çıxardırlar hansısa obyektləri və yaxud da ki, hansısa texnikaları və yaxud da ki, dronlar vasitəsilə koordinat ötürür, artilleriya zərbələri indirilir və yaxud da ki, onların hansısa tərəflərdən birinin xüsusi təyinatlı qrupları və yaxud da ki, hansısa kəşfiyyat bölmələri və yaxud da ki, motatıcı bölmələri fərqi yoxdur. Onların hərəkətini dronlar vasitəsilə izləyirlər, kimin hardan necə gedəcəyini müəyyənləşdirirlər. Yəni, artıq komandirlər oturur, məsəl üçün, Azərbaycan Müdafiə Nazirliyinin rəhbər heyəti otururdu bir kabinetdə, konkret olaraq Qarabağdaymış kimi, müharibənin içərisindəymiş kimi, müharibəni izləyirdi və qərarlar verirdi, yerində qərarlar verirdi. Müasir müharibə budur. Ona qalsa, Azərbaycan Kukuriznik müasir deyil. Yəni, kim deyə bilər ki, Kukuriznik müasirdir? Və yaxud da ki, Harop'a da biz müasir deyə bilmərik. 2016-cı ildə biz xatırlayırıq, hani Haroplar Harop hansı işləri görmüşdü. Və yaxud da ki, biz məsələn Azərbaycanın arsenalda olan toplara biz müasir toplar deyə bilmərik. Yəni Azərbaycan indi müasir toplar və yaxud da haubitsalar almağa başlayıb. Məsələn, Ermənistan da Sezar aldı, Azərbaycan ona qarşı olaraq Ditalar aldı. Yəni, köhnə toplardan istifadə edirəm ki, Azərbaycanın F-16-sı yox idi. Hə, başa düşdüm, gətirib Türkiyə F-16-ları saxlanılmışdı. Amma Azərbaycanın miqlər istifadə olunurdu, sular istifadə olunurdu və yaxud da ki, helikopterlər istifadə olunurdu. Yəni, bu helikopterlərin hansı müasiri idi? Və yaxud da ki, o qırıcıların hansı müasiri idi? Heç bir müasir deyildi. Amma onların tətbiqi məsələsi tamamilə fərqli idi. Hesab edirəm ki, yəni müharibəyə müasir müharibə deyəndə və yaxud da ki, müharibənin niyə müasir olduğunu ümumiyyətlə ön plana çıxartmaq üçün bunlara baxmaq lazımdır, tətbiqinə baxmaq lazımdır. Ona qalsa, Azərbaycan müharibədə klassik müharibədən də istifadə elədi, çox rahatlıqla. Yəni, sızma əməliyyatları klassik müharibənin əsas elementlərindən biri sayılır və Azərbaycan demək olar ki, sızma əməliyyatları həyata keçirdi. İstər Murov istiqamətində xüsusi təyinatlıların sızma əməliyyatlarını nəzər götürək, istər Füzuli-Cəbrayıl istiqamətində, Şuşa istiqamətində, Hadrutdan Şuşaya qədər, Laçın dəhlizinə qədər xüsusi təyinatlıların bir taboru gedib. Bu sızma deyil nədir? Yəni, bu klassik müharibənin göstəricisi deyil nədir? Və müasir müharibənin əsas detallarından biri də əslində. Bizim Azərbaycan ordusunun Ohaniyan xəttini bir günə keçməsidir. Ohaniyan xətti, yəni tarixdə biz Ohaniyan xəttini araşdıranlar, yəni bu barədə uzun danışmaq istəmirəm. Sadəcə olaraq mən ən azından belə deyək də tezis kimi atıram, istəyənlər girib internetdən axtarıb araşdırıb tapa bilərlər. Ümumiyyətlə Ohaniyan xətti dünyanın ən güclü xəttlərindən biri sayılırdı. Hətta 2-ci dünya müharibəsinin zamanındakı xəttlər belə, yəni müdafiə xəttləri, müdafiə zolaqları belə Ohaniyan xətti qədər güclü deyildi. Burada fransızlarla iş görülmüşdü. Müəyyən qədər İranlılarla iş görülmüşdü. Yəni o xətt elə bir xətt yaradılmışdı ki, hətta nəinki Ermənistan, hətta Ermənistanın arxasındakı qüvvələr belə düşünürdü ki, Azərbaycan o xətti yara bilməyəcək. Amma Azərbaycan o xətti bir günə yardı.
Yani muasir muharebe anlayışı budur. Yani Amerikası da, İngiltere'si de, Almanya'sı da, hatta diğer demeyle Türkiye'si de, Rusya'sı da oturup onu fikirleşirler ki, onun düşüncesindediler ki, bir günü necə yara bildiler bu xətti? Bax, müasir müharibə, bizim ümumiyyətlə apardığımız müharibəni dünyada təəccüblə qarşılanmasının bir səbəblərindən biri də məhz budur. Ohanyan xəttinin qısa zamanda keçirilib, darmadağın edilib və Azərbaycan ordusunun sürətli şəkildə hücumun inkişaf elətdirilməsiydi. Müasir müharibə budur həm də. Biz bunları görməyəndən sonra, biz bunları, ümumiyyətlə bunlar davamlı olaraq insanlara çatdırılmır, anlayıram, bunlar davamlı olaraq insanlara bildirilmir. Elə sadəcə olaraq müharibə dövründə ancaq hansısa dronların zərbələri göz önündə olub və daha sonra da ancaq insanlar, yəni xüsusi təyinatlılar daha çox göz önündə olub. Yəni insanlar müharibənin necə aparılmasını, yəni düşünmürlər. Yəni Azərbaycan ordusunun tərkibində yəni təkcə bayraqlar yox idi, harop var idi, heron var idi, hermes var idi və özümüzün yerli istehsalımız olan dronlar var idi. Bunların hamısının fəaliyyəti olub. Yəni düşünürəm ki, yəni burada ola bilsin bəzilər düşünəcək ki, Azərbaycanlıyıq da deyəcəklər ki, hə, məsələn bayraqları qaralamaq istəmir. Qətiyyən başqa bir şey deyirəm mən. Tamamilə fərqli bir şeylərdən söhbət gedir. Yəni Azərbaycan bütün bunların hamısından dəqiqliklə, düzgünlə və ən beləliyədə pik hansı həddinə qədər ondan istifadə eləmək lazım idisə ona qədər istifadə elədi. Və ona görə də biz yox, bütün dünya bu müharibəyə müasir müharibə deyir və yeni nəsil müharibə deyir. Azərbaycan məhz buna görə yeni nəsil müharibənin yaradıcısı, 21-ci əsrin müasir müharibəsinin yaradıcısı kimidir. Yoxsa bizim F-35-imiz yox idi, F-16-mız yox idi, F-22-miz yox idi, nə bilim Su-57-miz yox idi və yaxud da ki, deyərdim, ən müasir haubitsalarımız və yaxud da ki, digər raket qurğularımız, planlarımız yox idi. Biz bütün dünyanı əlimizdə olan vasitələrin maksimum və ən səmərəli şəkildə tətbiqinə görə bu müharibəni, müasir müharibə eləmişik və ona görə məhz Qarabağı qazanmışıq. Yəni, bir şey nəzər almaq lazımdır. Yəni, bir, Ohanyan xətti, iki, relyef. Üç, ermənilərin ümumiyyətlə qurduqları bunkerlər və yaxud da ki, hansısa müdafiə xəttləri. Yəni, buna elə bir formada hazırlaşmışdılar ki, nə o tərəf düşünə bilirdi, nə də heç bir tərəf düşünə bilmirdi ki, Azərbaycan ordusu bu xəttləri qısa zamanda yaracaq və istədiyinə nail olacaq. Biz nəzər almaq, relyefi nəzər almaq lazımdır. Qarabağ müharibəsi 4 ilə yaxın, yəni birinci müharibədən gedir. Bu proses baş verdi və 20 minə yaxında, 20 mindən çox da itkilərimiz oldu, şəhidlərimiz oldu. Bunu 44 günə gətirib sığışdırmaq və üzü dağlara doğru hərəkət eləmək son dərəcə çətin prosesi idi, ağırlı prosesi idi və bunu müharibədə iştirak eləyənlər, müharibəni yaxından ən azından sahədə izləyənlər bilirdi Azərbaycan necə müharibə aparıb. Amma indi biz baxırıq bəziləri və bir çoxları ümumiyyətlə, yəni sadəcə olaraq pafos, populizm xətrinə yəni deyirlər, danışırlar və adam yəni həqiqətən, bunlara söz tapmaq mümkün deyil. Hesab edirəm ki, Azərbaycan dövləti, yəni insanları da qınamıram, insanları da qətiyyən qınamıram. Çünki bu məsələnin üzərinə çox gəlinmədi, bu məsələni inkişaf elətdirilmədi. Yəni Azərbaycan anladıq, başa düşdü. Bir tək deyirlər ki, Azərbaycan yəni müasir müharibə elədi və yaxud da ki, Azərbaycan yəni belə qısa zamanda böyük bir uğur qazandı. Amma bununla bağlı davamlı yazılar yoxdur, davamlı videolar yoxdur, davamlı ümumiyyətlə təhlillər yoxdur. Deyəcəksiniz ki, siz niyə eləmirsiniz? Yəni, nə qədər eləməliyəm və yaxud da ki, niyə təkcə mən eləməliyəm? Yəni, bu suallar var. Ümumiyyətlə Azərbaycan qarşısına bir nömrə qoyduğu hədəf hərbi gücün artırılmasıdırsa, bu məsələlərə, bu tip məsələlərə önəm verməlidir, bu cür məsələlərin üzərində işləməlidir və hesab edirəm ki, bunlara çox ciddi şəkildə ehtiyac var. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, var olun.